Halkdan demək lazımdır, millətdən danışmaq lazımdır. Acınacaqlı vəziyyətdir. Parlamentdə əyləşə deputatı, mən utarıram olayını. Bilin, mən sənə deyirəm, deyir, bizim pulumuz azdır, bizim əmək qulatır. Ayıbdır bu. Bu ayıbdır, sadəcə ayıbdır. Parlamentdə əyləşə deputatı, özünü düşünürsə, millət vəkili deyir. Millət vəkili aynı şey. Sən özünü nə deyirsən? Deyir ki, vətəndaşın maddi rifayı yaxşılaşdırdın. Buna deyirəm deputat, buna deyirəm ziyalı. Çox xahiş edirəm. Özü lazım deyil təzyiq göstərmək. Təzyiqlə heç vaxtda hakimiyyəti qorumaq olmaz. Özü də bəzi jurnalistlər də var. Mən onlardan narazıyam. Bəziləri, savadlı jurnalistlərimiz əladır. Dövlətlə hakimiyyəti qarışdırır. Dövlət həmçəliyidir. Dövlətimiz əsirlikdədir. Açığı mən deyirəm. Dövlətimiz əsirlikdədir. Gəlin dövləti əsirlikdədir.